Prezident İlham Əliyev martın 14-də Montenegro prezidenti Milo Cukanoviç ilə görüş olub. Montenegro prezidenti foruma dəvətə və tədbirin yüksək səviyyədə təşkilinə görə prezident İlham Əliyevə təşəkkürünü bildirdi. O qeyd etdi ki, bu tədbir beynəlxalq müstəvidə duran məsələlərin müzakirəsi baxımından mühüm platformalardan biridir. Azərbaycanla əlaqələri yüksək qiymətləndirən Montenegro prezidenti birgə həyata keçirilən layihələrin ikitərəfli münasibətlərinin inkişafından xəbər verdiyini dedi. Prezident İlham Əliyev Azərbaycan ilə Montenegro arasında çox sıx siyasi iqtisadi əlaqələrin olduğunu və birgə uğurlu layihələrin həyata keçirildiyini vurğuladı. Dövlətimizin başçısı Cənub Qaz Dəhlizi üzrə Məşvərət Şurasının iclasında Montenegro'nun iştirakının da təqdirə layiq olduğunu, bu layihənin həyata keçirilməsinin ölkələrimizi bir-birinə daha da yaxınlaşdıracağını dedi. Prezident İlham Əliyev eyni zamanda Azərbaycanda müxtəlif nəqliyyat layihələrinin həyata keçirildiyini diqqətə çatdırdı. Qeyd olundu ki, Azərbaycanın nəqliyyat sisteminin Avropa ölkələri ilə əlaqələndirilməsi və xüsusilə də Bakı-Tbilisi-Qars dəmir yolunun fəaliyyətə başlaması ölkələrimiz arasında nəqliyyat sahəsində də əməkdaşlıq üçün geniş imkanlar yaradır. Dövlətimizin başçısı ölkələrimiz arasında turizm, qaz və nəqliyyat sahələrində əməkdaşlığın inkişaf etdirilməsi baxımından böyük imkanların və perspektivlərin olduğunu da dedi. Montenegro prezidenti qeyd etdi ki, Azərbaycanı Montenegroda dost ölkə hesab edirlər və prezident İlham Əliyevin ölkələrimiz arasında münasibətlərin inkişafına verdiyi dəstək çox yüksək qiymətləndirilir. Prezident İlham Əliyev Azərbaycanda da Montenegroya böyük hörmətlə yanaşıldığını və Montenegro ilə əlaqələrimizə mühüm əhəmiyyət verildiyini bildirdi. Görüşdə həmçinin ölkələrimiz arasında müqavilə hüquq bazasının gücləndirilməsinə və digər sahələrin inkişafına dair geniş müzakirələr aparıldı.